Bəylə gəlimizlə çıxmışıq gəzintiyə. Övladlarınızın toyu mübarək olsun. Çox sağ olun ki, gəldiniz, bizim bu toyda iştirak eləyəsiniz. Allah qoy sizləri həmişə bilənc toylarda yaratsın. Sevilək eşqimizə şahid olsun bu dağlar. Yar-yarından ayrı düşsək. Neçə dəfə elçi getmişsiniz? Bir dəfə getmişik verirəm. Gözləriniz aydın olsun sitarə, maşallah. Qardaşlarımın ikisinin balalarıdır, çox sevinirik. Bibilər, ay bibilər. Can sizə qurban bibilər. Xoş gəlmişsiniz. Görüşək görüm, nə tərsiniz? Sizin verilişinizi çox izləyirik. Salam Azərbaycan. Allah səni xoşbəxt eləsin. Yaman kövrəmişəm, yaman bu.